Bir ilə yaxındır ki, koronavirus pandemiyası səbəbindən təhsil distant formada keçirilir. Sərt karantin qaydalarına görə azalan yoluxma sayıları və peyvəntləməyə start verildiyi üçün fevralın 1-dən etibarən mərhələli şəkildə təhsil bərpa olur. Bu barədə bugün baş tutan briefingdə Təhsil Naziri Emin Əmrullayev ətraflı məlumat bildirib. Studiyamızda qonaq isə Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun, Tədris və Qiymətləndirmə Şöbəsinin müdürü Vəfa Yaqubludur. Vəfa xanım, xoş gəlmişsiniz. Vaxt ayırdığınız üçün təşəkkür edirik. Siz də vaxt ayırdığınız üçün biz sizə təşəkkür edirik. Bilirəm ki, bugünkü briefingdən sonra sizin də işiniz bugün üçün çox gərgindir və bundan sonra daha gərgin iş rejimi başlayır. Mən ilk əvvəl briefingdə bizə səslənən qısa məzmunu eşitmək istəyərdim, bir də realın efirində. Vəziyyətin, epidemioloji vəziyyətin nisbi stabilləşməsi bizə imkan verdi ki, ibtidai təhsil səviyyəsində şagirdlərimizin hibrid formada olsa da əyani təhsilə qayıtmasını təmin eləyək. 1 fevral tarixindən, yəni ikinci yarım ilin əvvəlindən məktəbə hazırlıq qrupuna gedən şagirdlər və birinci, dördüncü siniflərdə oxuyanlar qayıdacaqlar məktəbə. Sıxlıq çox olan məktəblərdə, bu da adətən Bakı, Sumqayıt, Abşeron məktəbləridir. Şagirdlər həftədə 3 dəfə gələcəklər məktəbə, yarım qruplara bölünməklə. Bu da o məqsədlə edilir ki, sinif daxili sıxlığı azaldaq. Şəkildə də görürsünüz, sosial təcriddən öncə çəkilmiş şəkildə görürsünüz ki, şagirdlər bir partada iki şagird oturmaqla kifayət qədər sıxdırlar və fiziki təmasları çox idi. Bu fiziki yaxınlığı aradan qaldırmaq üçün qruplar iki yarım qrupa bölünüb, hər yarım qrup həftədə 3 dəfə olmaqla məktəbə gələcəklər və təhsilə davam edəcəyik. Vəfa xan, bugünkü briefingdə bildirildi ki, İndi siz də qeyd etdiniz ki, böyük şəhərlərdə həftədə 3 dəfə olmaqla, amma rayonlarda 4-5 dəfə olmaqla. Amma bu belə də deyil də, tam belə deyil. Əgər bölgədə də məktəbdə sinifdə şagird sayı çoxdursa, 30-40 şagirddirsə, onların bir partada 2 nəfər oturmasını əngəlləmək üçün onlar da 2 yarım qrupa bölünəcəklər. Bununla belə bizdə bəlli sayda məktəblər var ki, şagird sıxlığı seyrəkdir. Orada hər partada bir şagird otura bilər. Bu halda həmin ibtidai sinif şagirdləri həftədə 4-5 dəfə məktəbə gələ biləcəklər. Cəmi bir dənə tövsiyəmiz var ki, fiziki tərbiyyə dərsini hələlik keçməyək. Çünki burada fiziki kontakt mümkündür və yoluxma riski çoxala bilər. Uşaqlar mı maskada olacaq, yoxsa müəllimlər mi maskada olacaq? Müəllimlərin ya maskada, ya da üst sipərində dərs keçməsi vacibdir. Şagirdlər isə məktəb daxilində valideynlərinin mülahizəsinə, öz mülahizələrinə əsasən maska giyə də bilərlər, qeymiyə də bilərlər. Əsas olur ki, fiziki məsafəni qoruyaq, sanitariya qaydalarına əməl eləyək. Qeyd edim ki, məktəblər gücləndirilmiş rejimdə bütün lazım vasitələrlə təmin edilir, dezinfeksiya edici maddələrlə ki, hər növbənin sonunda partalar silinəcək, sinif otaqları havalandırılacaq və məktəbə daxil olan uşaqların temperaturu məsafədən temperatur aparatı vasitəsilə ölçüləcək. Valideynlər rahat ola bilərlər ki, şagirdlərin yoluxma riskini azaltmaq üçün bütün tədbirlər həyata keçiriləcək. Bəs valideynlər seçim imkanı var mı? Uşağı təhsil başlayıbsa dərsə buraxmasınlar, evdə onlayn keçirilsin. Yəni, bu necə çatdırılacaq? Bu hansı sistemlə olacaq? Müəllimlər həm dərs keçməlidirlər həftədə, həm də evdə onlayn keçmək istəyənlərə dərs keçməlidirlər. Məktəbə gəlmək istəməyənlər üçün, yoluxma riskindən çəkinərək gəlməyənlər üçün elə birinci yarım ildə də dərslər başlayanda belə imkan yaradılmışdı. Xüsusi forma imzalayırdı valideyn məktəb direktoru ilə bahəm və orada qeyd olunurdu ki, valideyn öz öhdəsinə götürür şagirdin tili dərslərə baxmasını təmin etmək, müstəqil öyrənməsinə şərait yaratmaq və onun məktəb daxili qiymətləndirmələrdə iştirakını təmin etmək. Yəni, bütün məsuliyyət valideynin üzərində düşür. Əgər valideyn bu iltizam formasını imzalayırsa, bəli. Və bu cür şagirdlərə biz müəllimlərin dərs yükü imkan vermir ki, onlar həm iki yarım qrupa bölünmüş uşaqlara dərs desinlər, həm də onlayn dərs keçsinlər. Bu imkan xaricində olduğu üçün həmin qəbildən uşaqlar üçün teledərslər davam etdiriləcək dərs ilinin sonuna qədər.
Misal üçün, bugünkü briefingdə eyni zamanda o da səsləndi ki, daha sonra yoluxma sayına nəzərə alıb, ola bilsin ki, həftə, iki həftə keçdikdən sonra 5-ci, 9-cu siniflər, daha iki həftə sonra 9-11-ci, 10-11-ci siniflər. Mərhələli şəkildə yuxarı siniflərində dəvət olunması gözlənilir. Bəs bu, yəni bu aya qədər oxuyub da daha sonra qiymətləndirmə necə olacaq? Yəni bu oxuyanlar distant təhsildən sonra bərpa təhsilinə dönəcəklər. Ondan sonra necə olacaq qiymətləndirmə? 18 yanvarda Nazirliyin kollegiyasının müvəqqəti qaydaları qəbul oldu. Məktəb daxili qiymətləndirmənin müvəqqəti qaydaları. Həmin qaydalara əsasən bu birinci yarım il artıq sona yetməkdədir. 26 yanvarda bitir birinci yarım il. Və bir dəfə distant formada şagirdlərin bütün fənlər üzrə qiymətləndirilməsi keçiriləcəkdir. Və əgər distant formada internet üzərindən şagirdin qiymətləndirməyə qatılmaq imkanı yoxdursa, növbəti bir ay ərzində onlar məktəbə hissə-hissə çağırılıb, sıxlıq və fiziki məsafə gözlənilməklə onlarla əyani formada qiymətləndirilmə aparılacaq. Biz yaxşı anlayırıq ki, bu birinci yarım il ərzində, o cümlədən ötən ilin 3 ay yarımı ərzində şagirdlərin, necə deyim, tam mənada öyrənmə fəaliyyəti olmayıb. Çünki bura həm tək pandemiya yox, 44 günlük vətən müharibəsini də əlavə eləsək. 1200 məktəbimizdə ümumiyyətlə tədris olmadı. İnternet məhdudiyyətindən distant təhsildə axsadı. Bütün bunları nəzərə alaraq, biz bilirik ki, bütün dünyada olduğu kimi bizdə də təhsildə axsamalar var. Amma necə olur olsun, bu vəziyyəti də ölçmək və qiymətləndirmək lazımdır ki, vəziyyət nə yerdədir. Bu məqsədlə qiymətləndirmə aparılacaq və ikinci yarım ilə də şamil olunur bu müvəqqəti qaydalarımız. Xüsusi karantin rejimi qüvvədə olduğu müddətdə müvəqqəti qiymətləndirmə qaydaları qüvvədə olacaqdır. Vəfa xanım, dərslərdə ümumiyyətlə iştirak etməyən şagirdlər var. Aha. Yəni, onların müxtəlif səbəbləri var. Aha. Təbii ki, kimin haqlı səbəbləridir, kimdə haqsız səbəblərdir. Aha. Biz bunu deyə bilmərik, çünki heç kimin evində deyilik və yanında Aha. deyilik. Misal üçün, mən hardan bilirəm, elə bizim ailədə, yəni orta məktəbdə təhsil alan uşağımız var. Onlar sinifdə, misal üçün, 31-32 nəfərdilər. Amma oradan cəmi 21-22 nəfər onlayn distant dərslər iştirak edirdi. Digər uşaqlardan, yəni bizim aylardakı heç o yəni Zoom proqramında rastlaşmırıq, görmürük, xəbərimiz yoxdur. Onların da müəyyən bir səbəbləri var. Bəs bu uşaqların aqibəti necə olacaq? Yəni bu şagirdlərin aqibəti necə olacaq? Burada məsuliyyət kimin üzərinə düşür? Burada məsuliyyət cəmiyyət olaraq hamımızın üstündədir. Biz yaxşı bir deyim var, deyir, bir uşağı böyütmək üçün bir kənd lazımdır. Bəli. Biz cəmiyyət olaraq hər bir uşağımızın sağlam, keyfiyyətli təhsil almasına cavab deyik. Təhsil Nazirliyi öz tərəfindən keçən ilin mart ayından etibarən tili dərs layihəsini başlayıb. Məhz bu qəbildən uşaqlar üçün ki, kimin ki qurğusu yoxdur, yaxud sürətli internetə çıxışı yoxdur, onlar tili dərslərdən bəhrələnə bilərlər və bu tili dərslərdə dərsləri keçməyə Bakının, Sumqayıtın, Abşeronun ən yaxşı müəllimləri dəvət olunur. Onların, hətta onlarla da iş aparılır ki, onların metodikası daha yaxşı olsun. Orada bizdə hər dərsin sonunda titr yazılır. Dərs vaxtı @edugovaz kimin sualı yaranırsa həmin ünvana yaza bilər. Əks əlaqə yaratmaq məqsədi ilə. Digər tərəfdən, axı müəllimlərimiz də fəaliyyətdədirlər. İnternet bağlantısı olmayan şagird stasionar telefonla öz müəllimi ilə əlaqə saxlayıb ondan sualını soruşa bilər. Bunu valideynlərdən də çox xahiş edirik ki, onlar da uşaqlarının öyrənməsini təmin etsinlər, nəzarət etsinlər ki, uşaqlar tele dərslərə baxır, dərslikləri oxuyurlar, mütəmadi tapşırıqları yerinə yetirirlər, hansısa bir hesabat verirlər öz müəllimlərinə. Müstəqil öyrənmək üçün resurslarımız günlə-günə genişlənir və çoxalır. Onlardan istifadə etmək lazımdır. Bəncə bu işləri görsək, bunu diqqətdə saxlasaq, uşaqların hər bir fənn üzrə minimal da olsa zəruri bilikləri olacaq. Bəfxam, distant təhsil bizim təhsil sistemi üçün yeni bir şey idi və eyni zamanda bütün dünya üçün əslində eyni zamanda da məcbur bir məsələ idi. Yəni məcburiyyət idi, başqa çıxış yolumuz yox idi. Bizə nə verdi distant təhsil? Çox şey öyrətdi.
Çox şey öyrətdi. Yəni gəlin mənfi və müsbət tərəflərini danışaq da. Həm mənfi tərəflərimizi göstərdi bizə. Bizə göstərdi ki, bu texnoloji dünyada biz hələ geridə qalırıq. Cəmiyyət olaraq bizə göstərdi ki, biz hətta ailə büdcəmizi planlaşdırarkən nəyə daha çox üstünlük verməliyik. Sən demə, ağıllı telefonlar bizə həm iş imkanı yaradır, həm də təhsil almaq imkanı yaradır. Bir il bundan yəni, qabaq... Yəni biz texnikadan daha ağıllı məsələlər üçün istifadə edə bilərdik. Bəli, bəli. Və biz indi ailə büdcəmizi planlaşdıranda fikirləşəcəyik ki, görəsən, yaxşı bir kompüter alım, ağıllı telefon alım, yoxsa şkaf alım. İnternet haqqında fikirlər dəyişdi. Yadınıza salın, valideynlərin internetə münasibəti necə idi? Orada dünyanın bütün bəlalarını görürdülər ki, internet uşaqları pozur. Amma indi biz gördük ki, internet çox güclü öyrənmə alətidir, çox güclü. Bu, hər bir şagirdə, hər bir insana imkan verir ki, dünyanın ən yaxşı professorlarına qulaq assın, onlardan öyrənsin. Çox geniş öyrədici resurslar var, müxtəlif formalarda, video çaxlardan tutmuş, elektron kitablara qədər. Bu, bizə göstərdi ki, bizim müəllimlər şagirdlərdən biraz geridirlər. Uşaqların texnoloji bilikləri daha rahatdır. Onlar özlərini virtual dünyanın tam hüquqlu vətəndaşı sayırlar. Amma biz yaşlılar isə, onlar da müqayisədə biraz mühacir kimiyik bu virtual dünyada. Biz hələ özümüzü tapmağa çalışırıq orada. Və bu mənada Təhsil Nazirliyi çalışdı ki, müəllimlərimizin elektron qurğulardan istifadə bacarıqlarını daha da yüksəlsin. Yay ayı boyunca başladı və bugünədən cəndə davam edir. Qısa müddətli təlimlər keçirilir müəllimlərə ki, kompüterla, ağıllı telefonla necə işləmək. Bu bir tərəfdən. İkinci tərəfdən müəllimlərimizə biz distant təhsilin metodikasını öyrətməyə başladıq. Düzü bu metodika özü hələ yeni-yeni yaranır. Bütün dünyada yeni yaranır. Amma onun da öz incəlikləri var ki, bilmək pis olmaz. Bizim geriliklərimizi göstərdi. Bizə soyuq duş təsiri bağışladı. Bir növ ayıldıq. Nəyə gələcəkdə daha çox diqqət eləməliyik, onun haqqında fikirləşməyə başladıq və xeyli şey öyrəndik. Bəs buraxılış sinifləri üçün, yəni qiymətləndirmə necə olacaq, atistat məsələlərini deyək ki, 9-cu sinif və eyni zamanda 11-ci sinif? Buraxılış sinifləri, ümumiyyətlə, biz əvvəllər ötən ilin sonunda, o 3 ayda fikirləşirdik ki, dünya tezliklə düzələcək, biz əyani təhsilə qayıdacaq və fikirləşirdik ki, sıxlaşdırılmış proqramla keçən il 3 ay yarımda öyrənmədiklərimizi sentyabrda sıxlaşdırıb öyrənə biləcəyik. Amma əfsus ki, vəziyyət elə gətirdi ki, biz gördük ki, sıxlaşdırmaqla bunu bacarmayacaq. Biz qərar aldıq ki, proqram sadələşdirilməlidir. Güzəşlər. Güzəşlər, bəli, akademik güzəşlər deyək buna. Artıq oktyabr ayında təhsil institutunun mütəxəssisləri oturub bir siyahı hazırladılar ki, fənlər və siniflər üzrə hansı mövzuları ixtisar etmək olar? Bunu belə deyək də, ingilis ifadəsi ilə deyim, nice to know, need to know. Bilmək yarımda ki, yəni, onlayn alınmadı bunları keçmək. Bəs o fənlərlə bağlı məsələlər necə olacaq? Demək olar ki, bütün fənləri biz silə dərslərdə əhatə etmişik. Demək olar ki, etmədiyimiz bir-iki fən var. İnformatika məncə İnformatika fənninin yeni versiyasını, rəqəmsal bacarıqlar versiyasını harada ki, uşaqlara birbaşa kodlaşdırma, proqramlaşdırma öyrədilir. Onlar silə dərslərdə geniş şəkildə tədris olunur. Mən fikirləşirəm ki, bu hər halda müəllimdən müəllimə də fərq var. O qədər yaxşı bizim müəllimlərimiz var ki, virtual dərsləri nədənsə xalq arasında ikinci dərəcəli fən adlandırılan fənlərin müəllimləri, amma əslində bizim tədris planında ikinci dərəcəli fən yoxdur. Siz onların bir-bir hamısına oturub baxsanız, onların hər biri bizə hər hansı bir həyati bacarıq aşılayır. Onlar hamısı vacibdirlər. Sadəcə xalqda belə bir fikir var ki, əgər biz dil, riyaziyyat və xarici dil fənlərindən buraxılış imtihanı, qəbul imtihanı daha çox veririksə, demək, bunlar əsasdırlar. Yox, tədris planında hər şey əsasdır. Mən düşünürəm ki, xarici dilin, misal üçün elə ingilis dilini götürək də, dünya dilini götürək, 3 aya qrammatikasını öyrənmək olursa, mən düşünürəm ki, riyaziyyat fənnini elə əvvəldən
oxumaq lazımdır, illərlə oxumaq lazımdır. Yəni, riyaziyyat fənni elə bir fən deyil ki, onu 3 aya öyrənəsən. Mən düşünürəm ki, daha önəmli fənlər var. Dil öyrənmək də önəmlidir. Bacarırsa insan, şagird, böyük insan, balaca insan 5 dil öyrənsin. Amma düşünürəm ki, riyaziyyat fənnidir, digər biologiyadır falan. Bunları 3 aya öyrənib bitirmək olmur axı. Bunların qrammatikası yoxdur ki, 3 aya öyrənəsən. Haqlısınız. Bir də ki, deməli, 10-cu, 11-ci siniflərlə bağlı hələ məsələ dəqiq deyil. Yəni, bu, fevralın 1-dən başlanacaq, 2 həftə sonra mərhələli şəkildə bilinəcək. Eyni zamanda da 5-lərlə 9-lar. Deməli, fevralın 1-i yalnız və yalnız ibtidai siniflər məktəbə gəlir. Bir də məktəbə hazırlıq qrupuna gedir. Bir də məktəbə hazırlıq. Yeri gəlmişkən, repetitorluq fəaliyyətinə də icazə verildi. Yəni, bu məktəbdə olacaq, yoxsa fərdi evlərdə icazə verilir? Yox, o biznes qurumlar da onların məktəbə aidiyyəti yoxdur. Aha, bu, yəni biznes təşkilatlar da onlar öz binalarında həyata keçirirlər. Çünki bilirəm ki, onlara da qadağalar var idi. Mən bu sualı verməliydim. Yəni, fərdi müəllimlər evlərində uşaqlarla məşğul ola biləcəkmi, yoxsa yox? Çünki onlar da distant təhsildə idi. Müəllimlərin fərdi fəaliyyəti, əgər onların böyünləri, əgər bu haqda vergi ödəyicisidirlərsə, bəli, bunu da biznes qurumlarla iş rejimində eləyə biləcəklər. Bu, bizim təhsil sisteminin predmeti deyil. Bir də misal üçün, bəzi valideynlərdə, sosial şəbəkələrdə bugünkü briefingdən sonra belə fikirlərə rast gəlirik ki, yayda təhsil uzadıla bilərmi və ya yayda da təhsil davam edə bilərmi digər ayların boşluqlarını doldurmaq üçün? Belə bir plan var? Yəni, təhsil nazirliyi belə bir şey planlaşdırır? Əgər epidemioloji vəziyyət yayda çətinləşsə, ağırlaşsa, və qapanmalar tədbiq olunsa, əlbəttə yox. Ancaq vəziyyət yaxşılaşsa, müəyyən bir dəstək proqramları həyata keçirilə bilər. Bir də güzəşlər dediniz. Hansı güzəşlərdən orada söhbət edir? Fənlərdəki bəzi mövzuların ixtisar olunmasını mən güzəşdə adlandırıram. Bir də müəllimlərin peyvəntləmə məsələsinə toxunmaq istəyərdim. Yəni, bir mənalı olaraq hamısı peyvəntlənir. Kateqoriyalardan asıl olaraq əvvəlcə 50-dən yaşlı müəllimlərin peyvəndlənməsinə başlayacaq. Yəni ki, fevralın 1-dən dərs keçən müəllimlər yəqin ki, artıq peyvəndlənəcək. Yox, bu qrafiki biz müəyyən eləmirik, bu digər aidiyyəti qurumların qrafikinə əsasən aparılacaqdır. Səhiyyə Nazirliyi və digər qurumlar. Aydındır, Pəpə xanım. Qeyd edim ki, studiyada qonağımız Təhsil Nazirliyinin Ümumi Təhsildə Məzmun, Tədris və Qiymətləndirmə Şöbəsinin müdürü Vəfa xanım Yaqublu idi. Vəfa xanımla biz bugünkü briefingin məzmunu haqqında bir daha söhbət etdik. Bir daha qeyd edim ki, fevralın 1-dən etibarən ibtidai siniflər və eyni zamanda məktəbə qədər hazırlıqlar başlayacaq. Daha sonra isə yoluxma sayıları nəzərə alınaraq mərhələli şəkildə digər siniflərin də